Videoya keçməzdən AB kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Qarabağdakı separatçı rejiminin rəhbəri Arayiq Abdunanla bağlı rüsvayedicı və şok məlumatlar yayılıb. Musavat.com xəbər verir ki, bu barədə Azfront Telegram kanalında məlumat yayılıb. Kanal bununla bağlı xəbərlərin Ermənistan gündəmini zəbt etdiyini bildirir. Söhbət separatçı rejimdə yüksək vəzifədə işləmiş bir şəxsin məktubunun yayılmasından gedir. Məktubun məzmunundan belə aydın olur ki, müəllif bu il avqustun 31-də prezident vəzifəsindən istifa vermiş Arayq Arutyunyanın keçmiş yaxın adamıdır. Onun sözlərinə görə Arayq Arutyunyan separatçı rejimdə bir çox siyasi prosesləri gözəgörülməz şəkildə idarə edərək separatçılar arasında indi də ən nüfuzlu fiqur olaraq qalır belə görünür ki bu il sentyabrın 9-u da orada keçirilən yeni il prezident seçkiləri əslində bir uydurmadır çünki seçilmiş Şahramanyan tamamilə sələfinin nəzarətindədir bunun fonunda Arutyunyanın keçmiş ən yaxın adamlarından biri onun ən dərin sirlərinə bələd olan bir şəxs keçmiş müdirinin şəxsi həyatının maraqlı təfərrüatlarını ictimaiyyətə açıqlamaq qərarına gəlib Məktubun məzmununa əsasən, səbəb bu yaxınlarda Kremlin himayədarı Vardanyanın noyabrda hökumət başçısı və dövlət naziri vəzifəsinə təyin edilməsindən sonra baş vermiş münaqişə olub. Nəticədə məktubun müəllifi ex-prezidentin ən mühimsirlərindən birini açıqlayıb. Məlum olub ki, uzun illər onun rəsmi ailəsindən başqa bir ailəsi də olub. Sadəcə bu heç yerdə afişə edilməyib düz olunmuş məktubdan belə çıxır ki, Arutyunyanın birinci arvadı Kristini Arutyunyan bu günə qədər ərin ikinci arvadının varlığından belə şübhələnməyib. Onun adı Liana Adamyandır. O tanınmış jurnalist və ictimai fəaldır. Və əgər Arutyunyanın rəsmi nikahından 3 qızının olduğu bəllidirsə, məşğuqəsindən isə bir oğlu və bir qızı var. Экс-prezidentin keçmiş yaxın adamının dediyinə görə, Liana Adamyan İrəvanda elit yaşayış kompleksinin dəbdəbəli mənzilində yaşayır. Kəyfə 1100 dollar. Mütəmadi olaraq xarici eksklüziv olaraq biznes klassında uçur və yalnız ən bahalı otellərdə gecələyir. Müstəlik varlı himayədarı ilə mübahisə etdikdən sonra barışıq əlaməti olaraq ondan yalnız brilyant qəbul edir. GD-dəki adı çəkilən jurnalistin dəbdəbəli həyatı elə onun özü tərəfindən sosial şəbəkələrdə açıq şəkildə sərgilənir. Arayq Arutyunyanın keçmiş yaxın adamının dediyinə görə, fotolar uzun illər onun ikinci arvadı, rəsmi həyat yoldaşı ilə eyni vaxtda olmuş liyana adamyanın Facebook səhifəsindən götürülüb. Təqdim olunan fotoşəkillər eləcə də adamyanın Facebook səhifəsindəki çoxsaylı qeydlər onun glamur həyat tərzi sürməsi barədə deyilənləri təsdiqləyir. Liana adamiyan bahalı restoranlara, elit şənliklərə, İrəvanda moda nümayişlərinə baş çəkir. Brend butiklərindəki mağazalardan alış-veriş edir. Üstəlik bu məftun edici sevgiliyə ayrılan pullar Arutyunyanın prezident olduğu vaxtlarda separatçıların büdcəsindən ödənilib. Bütün bunlar isə Qarabağda separatçıların nəzarətində qalan ərazilərdə yaşayan erməni sakinlərinin aclığı, inanılmaz istıradları və məhrumiyyətləri barədə səs-küylü bəyanatlar fonunda baş verir. Məktub müəllifinin fikrincə illərlə ailəsinə fəyanət edən və bunu illər boyu məharətlə gizlədən şəxs öz xalqına da eyni hərəkəti edə bilərdi.